Rusya prezidenti Vladimir Putin'in mühafizəçisi başından güllələnib. Yeniyavaz.com xarici ki və istinadla xəbər verir ki, Rusiya Federal Təhlükəsizlik Xidmətinin polkovniki Vadim Zimin evində başından güllələnib. Məlumata görə 53 yaşlı polkovnik hazırda ağır vəziyyətdədir. Xatırladaq ki, Vladim Zimin gömrük xidmətində işə başlayandan sonra rüşvət ittihamı ilə açılan cinayət işi səbəbilə ev dustaqlığında olub. Putinin nüvə çamadanı adlanan və həmin silahı şəhs almaq üçün istifadə edilən qurğunu əvvəllər o daşıyıb.